iqtisadiyyat xəbərini təqdim edirəm. Bugündən Novruz bayramı ilə əlaqədar kənd təsərrüfatı yarmarkalara başlayır. Kənd təsərrüfatı Nazirliyinin təşkil etdiyi yarmarkalar Bakı ilə yanaşı Sumqayıt şəhəri və Abşeron rayonu ərazisində təşkil ediləcək. Kənd təsərrüfatı yarmarkaları əhalinin kənd təsərrüfatı və ərzaq məhsulları ilə təminatının yaxşılaşdırılması, bazarlarda qiymətlərin süni sürətdə artırılmasının qarşısının alınması məqsədi ilə keçirilir. Yarmarkalar mart ayının 20-sinə kimi davam edəcək.